Mirzəli Ekber Sabir Fondu cari ilin mart ayında Prezident yanında qeyri-hükumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə yardımı ilə Azərbaycan ədəbi dilinin tətbiqi qüsurlarının monitoring layihəsinin icrasına başlayıb. Layihənin yekun təqdimat mərasimi Mirzəli Ekber Sabir adına şəhər mərkəzi kitabxanasında keçirildi. Tədbirdə Mirzəli Ekber Sabir Fondunun direktoru Sevda Tahirli layihə haqqında məlumat vererek bildirdi ki, məqsəd müasir qloballaşma dövründə Azərbaycan dilinin ictimaiyyət tərəfindən tətbiqi zamanı yol verilən qüsurların xarakterinin müəyyən edilməsi və bu problemlərin diqqətə çatdırılaraq aradan qaldırılmasına yardım etməkdir. Qeyd olundu ki, layihənin ilkin mərhələsi ötən il uğurla həyata keçirilib. Hazırki mərhələdə isə internet saytlarında, dərsliklərdə, İctimai xidmət sahələrində, televiziya və radio proqramlarında, reklam lövhələrində, elanlarda Azərbaycan dilinin tətbiqi qüsurlarının monitoringi aparılır. Vurğulandı ki, monitoring zamanı reklam və elanlarda dövlət dili haqqında Azərbaycan Respublikası qanununun pozularaq xarici dillərdə olan sözlərin Azərbaycan dilindən əvvəl yazılması və hətta ondan böyük bir sahəni tutması, eləcə də bəzən elanlarda gedən məlumatın dilimizə ümumiyyətlə daxil edilməməsi kimi hallar müşahidə olunur. Diqqətə çatdırıldı ki, radio və televiziya aparıcılarının nitqində anlaşılmaz ifadələrin Azərbaycan dilində qarşılığı olduğu halda rus sözlərinin istifadəsi geniş yer alıb. Ölkədə Azərbaycan dilinə dövlət səviyyəsində qayğının göstərildiyi, dilin qorunması, inkişafı tətbiqi ilə bağlı qanunların, fərman və sərəncamların dövlət proqramlarının imzalandığı vurğulandı. Tədbirdə həmçinin dilin tətbiqi ilə bağlı mövcud olan problemlər haqqında söhbət açıldı. Gövhər Heybətli, Elnur Məmmədov, xəbərlər.